Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Hər birinizə minnətdaram bizi izlediğiniz için. Mənə görə narahat olan dostlar, hər birinizə ayrı-ayrılıqda cavab verə bilməsəm də maraqlandığınız üçün təşəkkür edirəm. Narahat olmayın, yüngül zədə almışam, hər şey yaxşıdır. Bu sözləri müğənni Üzeyir Mehdizadə sosial şəbəkədə yazıb. Məsələ ilə bağlı ifaçının köməkçisi Axşam Azı açıqlama verib. O müğənninin evində əlinin kəsildiyini, tikiş qoyulduğunu və vəziyyətinin yaxşı olduğunu bildirib. Allah şəfa versin.